Ve aziz dostlar, değerli izleyiciler, çok xahiş edirəm, hər həniz bir dəfə bəyənmə işarəsi verin və kanala da abunə olun. Çox maraqlı bir mövzunu sizə danışıram. Dünən Haqqın Al saytının baş redaktoru Eynullah Fətullayev şəxsi Facebook səhifəsində bir şəkil paylaşdı. Mən rejissordan xahiş edirəm ki, həmin şəkili sizə təqdim etsin. Fuad Nəcəflidin də yer aldığı bir məclisdə yeyib içmək məclisidir. Və dostlar, şəkillər paylaşıb və sosial şəbəkələrdə, doğrusu mən o şəkilə münasibətimi bildirim ki, prezidentin nümayəndəsi Fuad Nəcəfli də bizi kimi bir insandır. O da yeyib içə bilər, o da gedib məclislərdə otura bilər. Yəni burada bir qeyri bir adi bir şey yoxdur, amma orada şəkildə nə bilim qozu kababı və orada dostlar bir sizə Eynullah Fətullayev yazıb ki, statusda Naxçıvanın yeni xanı hakimiyyətin ləzzətini dadır. Süddən kəsilmiş quzu, bumbuz araq, bratva da ətrafda və gülüş işarəsi. Hardasan ay Məşədi Kazım, bəs elmi praktiki konferanslar, bəs aloğlu çıxışlar, bəs zəhmətçilərin qayğıları deyə bir status paylaşır və digər şəxslər də bu statusu götürüb paylaşaraq fikirlər yazırlar. İndi dostlar, yenə deyirəm, bunu ayıbdır Haqqın Az saytının baş redaktoru Eynullah Fətullayev. Bilirsiniz, Eynullah Fətullayev də sıradan bir şəxs deyil. Düşünürəm ki, yəni statusu paylaşıbdı, o özü bilər, özü cavab etdi. Heç o fikri mən təhlil etməkdə fikrində deyiləm dostlar. Yalnız deyəcəyim bəzi məqamlar var ki, onu sizin diqqətinizə çatdırmaq istəyirəm. Məqamlar nədən ibarətdir? Mən demək, indi statusları sizin diqqətinizə çatdırıram dostlar. Bir daha xatırladım ki, çox maraqlı statuslar, rəylər var. Bir daha təkrar edirəm, mənim özümə qalarsa, mən normal baxıram. Yəni, Fuad Nəzəfli başqa planetdən düşməyib, o da bizi kimi adi insandır və yeyib içə də bilər, toyda da oynaya da bilər, nə bilim, və ilaxır və s. dostlar. Amma görək nə yazırlar. Bilirsiniz, bizdə dostlar, elə də vay, belə də vay. Sağda olursan, velosipedlə gəlirsən, deyək ki, nazirsən, komita sədirsən, lağ edirlər. Gedib, nə bilim, Mercedes M paketlə gəlirsən, BMW son model, BMW ilə gəlirsən, ciplə gəlirsən, deyir ki, bu rüşvət alıb. Piyada gəlirsən, deyir ki, bu adam özünə maşın ala bilmir, mənə nə görə ağlayacaq. İndi hər halda bilirsiniz, demokratik cəmiyyətlərdə biraz fikir müxtəlifliyi var da, bilməm, hansı nazir deyib, Amerikanın prezidenti deyib ki, əgər demokratiyanı əvəz eləyə bilən bir sistem olsaydı, böyük məmuniyyətlə bundan imtina eləyərdik. Amma neyin yək? Demokratiyada da ədalətsizliklər çoxdur. Ona görə də dostlar, mən bu şəkilə rəy vermədən, şərf vermədən, daha doğrusu, yəni müəllifin əvəzində şərf vermirəm, mən normal baxıram. Yenə deyirəm, Fuad Nəcəfli Allahın bacısı oğlu deyil ki, o da bizi kimi insandır, o da oturub yeyib içə bilər, o da gedib toyda bir əl qaldırıb oynaya bilər. İndi o başqa məsələdir ki, Vasif Talıbov vəzifədən gedəndən sonra Fuad Nəcəfli orada yeni islahatlar aparırmı, aparacaqmı, hansı məqamdadır? Əgər burada Naxçıvandan məni izləyən tamaşaçılar varsa, çox xahiş edirəm ki, yazsınlar, görək Naxçıvanda durum hansı vəziyyətdədir. Mənim bildiyimə görə Naxçıvanda aparılan islahatlar hələ ki, oradakı yerli sakinləri qani etmir. Yəni, oradan gələn zəylər, çünki mənə Naxçıvandan da daha çox baxırlar. Türkiyədə yaşayan Naxçıvanlar, Rusiyada yaşayan Naxçıvanlar, çox xahiş edirəm. Yazın bura, görək hələ orada vəziyyət necədir. Və dostlar, hər halda orada barlar açıldı, barlarla bağlı problemlər yarandı, nə bilim, salam bura atıldı, bar açıldı. Naxçıvan
biraz belə deyək də, tam fərqli bir yerdir. Mən həmişə demişəm, hətta Vasif Talıbov görəvindən alınanda, birinci dedim ki, hamı söyür də bu Vasif Talıbovu. Yəni, Vasif Talıbov bir dənə bir iş görmədi kimi o bir nəfər müsbət durub onun haqqında danışsa. Dedim, bunun məsuliyyəti mənim boynumadır, mən efir vaxtı verirəm. Axı Vasif Talıbov orada şəhər səliqəli bir şəhər yaradı. Vasif Talıbov ekoloji vəziyyətə yaxşı baxıbdır. Vasif Talıbov cinayətkarlığın, narkomafiyanın kökün kəsibdir. Əxlaqsızlıq yuvalarını yığışdırıbdır. İndi yaxşı bir 100 pis əməli varsa, bunun 3-5 də yaxşı əməli vardır. Heç olmazsa bu 3-5 yaxşı əməlin də demək lazımdır. Yox, əgər qatil cinayətkardırsa, niyə dövlət onu həbs eləmir? Əgər görünür ki, cinayətkar deyil ki, oturub bunda evində, eşində, istirahatında, uşaqları gündə Seymur Talıbov, Rıza Talıbov, nə bilim, Dubaydan, oradan, buradan, hər halda bunlar da sıradan bir şəxslər deyil, 27 deyil. Ondan sonra elan olundu ki, bəs 30 hektar, 40 hektar Naxçıvandan İrana torpaq satılır, sonra Dövlət Sərhəd Xidməti məlumat yaydı. Bilməyəsən, dövlətin rəsmi strukturlarına inanasan, orada yaşayıb gözüylə baxıb görən insanların dediyinə inanasan, bax kimə inanasan, kimə inanasan əziz izləyicilər. Və əziz tamaşaçılar, dəyərli izləyicilər, kimə inanasınız, özünüzə, gördüklərinizə inanın və keçirəm statusla bağlı. Bir daha xatırladıram, Haqqın Az saytının baş redaktoru Eynullah Fətullayev yazır. Naxçıvanın yeni xanı hakimiyyətin ləzzətini dadır. Süddən kəsilmiş quzu, bumbuz, araq, bratva da ətrafda gülüş şarəsi. Hardasan ay Məşədi Kazım. Bəs elmi praktiki konferanslar, bəs alovlu çıxışlar, bəs səhməkeşlərin qayğıları. Və görək rəylərdə nə yazılır? Vale lirikli, mən ölüm, lotusam. Ancaq süfrədə fanta varsa demək sadəlik öz sözünü deyir. Turan Etibaroğlu yazıb ki, Eynullah bəy, özünüz belə masada oturub yemək yemirsiniz. Özünüz bəlkə də daha möhtəşəm süfrələrdə yemək yeyirsiniz. Bundan da möhtəşəm. Biri yazır, hanı bunların sirabı, badamlısı, fanta içirlər. Fanta içəcək qədər kasıb imişlər, Zaur Talıplı, Gülüş Şarəsi. Əli Raşid yazır ki, ayə, sənə nə dəxli var, kim harada neynir, sənin kimi içib dava salmır ki? Yəqin, Eynullah Fətullayev Şuşada içib dava salmışdı, onu nəzərdə tutur, deyilənə görə, mətbuatda yazılan yazılara görə. Hansı ki, Şuşada, Qarabağda döyüşənlərin döyüşdüyü torpaqlara bu günə kimi də gedə bilmədiyi halda sən necə olur ki, orada eş-işrət məclisi qurub, içib, dava edirsən. Sənin haqqın olmadığını edirsən, başqaları edəndə qışqırırsan, yəqin içdiyin erməni çaxırı kanyakı olub da sənin, deyə Eynullah Fətullayevə bir izləyici yazıb. Vaqif Hüseynov yazır ki, mən bu şəklin ictimailəşdirilməsinin əleyhinəyəm. Bu növ adamı güdmək kimi çıxır, olarmı? Olmaz. Mənim Eynullah müəllimə böyük hörmətim var, amma yadındadırsa əvvəl Zeynallı barədə də düz hərəkət etmədiyini yazmışdım. Ona görə yox ki, mən əvvəzi dəstəkləyirəm. Sadəcə jurnalist həmkarı olduğu üçün deyirəm, möhtərəm prezidentimizin təyin etdiyi kadrdır, ona bəyəm nahar etmək qadağandır. Nə deyim, valla, deyə Vaqif Hüseynov yazır. Əfqan Rəhmanov yazır ki, Eynullah qağa, ayə, heç xəcalat çəkmirsən, görmürsən hüzur yerindədir kişilər, hüzur yeri olsa da xana xidməti, xan sayağı edirlər. Daha hörmət əlaməti olaraq fanta hər şey demirmi? Əsas odur ki, bunların bu şəkildən sonra dava zırılçı çıxmayıb, Murad Dadaşla sənin Şuşada nə etdiyiniz zırıltı kimi. Hikmət Akademiyası yazır ki, yeyib içmək doğru ola bilər, ancaq belə yüksək ranglı məmurun bu cür şəkilin çəkilməsi düzgün deyil. Ay qardaş, niyə düzgün deyil? Niyə düzgün deyil? Axı, bilirsiniz, yenə də deyirəm, Fuad Nəcəfli neyi? Fuad Nəcəfli eləyən prezidentin imzasıdır. Prezident, əlbəttə,
Mən ondan razı deyiləm ki, deyək ki, məsələn, hansısa icra hakimi, deputat, prezidentin nümayəndələri içib, üzr istəyirəm, ağzına gələn danışım, əlbəttə bu olmaz, amma adamlar oturub orada yemək yerlərdə. İndi tutaq ki, mən buna normal baxıram, dostlar, normal baxıram. İş prosesi başqa, hə, o stolda Fanta özünə hörmətsizlikdir, hanı, nar suyu, yenə gülüş işarəsi. Amid Rüstamov yazır ki, bu normal bir şeydir, şəkil çəkdirməsələ güya belə yeyib içmirlər, işin mahiyyəti də deyil, əsas məsələ əhalinin güzəranı yaxşılaşsın, problemləri tezliklə həll olunsun, özü də tezliklə, əlbəttə. Qoy yeyib içsinlər, qoy camahat, qoy Naxçıvanı tərk edib Türkiyə gedənlər qayıdıb orada işlə təmin etsin, bu yeyib içməklər halalları olsun onların. Rusiyada gedib Amonun qorxusundan, Rusun skinhetlərin qorxusundan küçələrdə gecə saat 10-dan sonra gəzməyən Naxçıvanlılar, Azərbaycanlılar qoy qayıtsınlar bura. Həmin rayonun, həmin ərazinin rəhbərliyi qoy laf elə hovuzda yeyib içsin ki, deyək ki, halal olsun. Vallahi biz bilmirəm, bəlkə də biz niyə bizim bir normal təqdim edəcəyimiz bir məmur yoxdur, bir məmur obrazı yoxdur. Var ya, mən tanıdıqlarım var. Amma bunlar da qorxur adların çəkilməsindən. Axı, niyə ki, elə hamı pis oldu? Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar çox xahiş edirəm, fikirlərinizi bildirin. Fikirlərinizi bildirin və hərəniz bir dəfə bəyənmə işarəsi verin. Dostlar, bəyənmə işarəsi verin və fikirlərinizi də yazın ki, mən çatdıracağım fikirlərinizi. Hacı Nur Məhəmməd yazır, özünü aparmaq hamı üçün eynidir. İlham Məmmədova yazır, çox doğru, hər kəs restorana gedir. Burada nə var ki? Əlbəttə, burada heç bir problem yoxdur. Bayramov Arzuman yazıb olub. Demək, Mir Hüseyin Kazımov yazır, bəy, uzun müddətdir sizin verilişləri izləyirəm, problemlər barada obyektiv və aydın danışırsınız, lakin heç bir problem öz həllini tapmır. Qanunlar da dəyişikliklər olmalıdır. Mir Hüseyin Kazımov, mən sizə təşəkkürümü bildirirəm, var olun. Diqqətinizə görə, mənə verdiyiniz önəmə görə çox sağ olun, var olun. Amma çalışıram mən də bu mövzuları həmişə gündəmdə saxlayam, gündəmə gətirəm ki, amma olur, mən açıq etiraf edim ki, bəzi, məsələn, efirdə gedən problemlər ictimailəşəndən sonra reaksiyalar olur, düzəlir, məhkəmə problemləri olur. Amma mən uzun illər, dostlar, bəlkə də Azərbaycanlıların mariflənməsində bir neçə məqam olub ki, rekorda imza atmışam, amma mən onu deməmişəm ki, bax, mən həmən adamam, mən filan kəsəm, onu mən reklamdan qasan adamam, dostlar. Ki, deyim, biz bunu qabartdıq, bunu həll edənlər, biraz reklamdan qasıram, çünki reklam Allah da sevmir. Mən həmişə deyirəm ki, reklam Allah da sevmir. Öz-özün reklam etməyi, özün-özünü bəzəməyi. Məsələn, kimsə deyək ki, dində də belə bir şey var. Kim ki, özün reklam edir, ədəbaz aparır. Kim ki, ən gözəl geyimi geyib gedir ki, filan kəs məni görsün bu qafiyədə, reklam xatirinə. O libası geyinəndən ta soynana qədər Allah nəzərlərin sənin üstündən götürər. Ona görə də, dostlar, belə bir reklama getmirəm mən. Və Fuad Nəcəflinin bir açıqlaması vardı, dostlar. Mərkəzi İcra Hakimiyyəti Naxçıvanda 5 parçaya bölünmüş vəziyyətdədir. Prezidentin nümayəndəsi Fuad Nəcəfli danışıb. Azərbaycanın mərkəzi icra hakimiyyəti olan Naxçıvanda 4-5 parçaya bölünmüş vəziyyətdədir və onun metodiki bazası demək olar ki, mövcud deyil. Bu sözləri Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli Naxçıvan televiziyasına müsahibəsində bildirib. Fuad Nəcəfli bildirib ki, Naxçıvanın müəssisə və təşkilatlarının mərkəzi icra hakimiyyəti orqanlarıyla sıx işləməsi üçün struktur dəyişikliklərinin olması vacib və labüddür. Təsəvvür edin ki, Azərbaycanın mərkəzi icra hakimiyyəti Naxçıvanda 4-5 parçaya bölünmüş vəziyyətdədir və onun metodiki bazası demək olar ki, mövcud deyil. Başqa bir məsələ ilə biz qarşılaşırıq. Başqa məsələ ilə də biz qarşılaşırıq deyə
Prezidentin nümayəndəsi Fuad Nəcəfli deyir, struktur vahidlərinin bəziləri natamamdır, maddi texniki bazadan danışmaq isə olduqca tezdir. Tam formalaşmış vəziyyətdə deyil, ona görə də bugün Naxçıvanda struktur islahatları tam şəkildə davam edir. Şəffaflıq, peşəkarlıq əsas prinsiplərimizdən biridir. Bu tələblərə dözüm gətirə bilməyənlər struktur rəhbərləri vəzifələri ilə vidalaşmalı olurlar. Fuad Nəcəfli Naxçıvanı tərk edərək başqa ölkələrə getmiş Naxçıvanların geri qaydışı üçün işlər aparıldığını deyib, əhsən, əgər həqiqətən də müəyyən qismin gətirsələr, təşəkkürlər Fuad Nəcəfliyə. Yəni, əsasdır, bax, vallahi mən heç bunu bax, oxumamışdım bu cümləni, amma bundan qabaq mən onu dedim ki, Rusiyada, Türkiyada, xaricdə mənə Norveçdən, İsveçdən, Türkiyədən, Rusiyadan zəylər gəlir, Naxçıvanlılar, qardaşlar oradan zəy vurur. Vasif Talıbovun rejimindən qaçıb gedənlər, iş yeri tapa bilməyib könüllü gedənlər zəy vururlar. Bax, indi bu çox, bir daha təkrar edirəm, dostlar, mən çox sevindim buna. Fuad Nəcəfli Naxçıvanı tərk edərək başqa ölkələrə getmiş Naxçıvanların geri qaydışı üçün işlər aparıldığını deyib, insanların doğma torpağa qaydışı təsərrüfat fəaliyyəti ilə məşğul olması üçün mühüm addımlar atacaq. İnanıram ki, yaxın bir neçə ildə əhalinin geri qaydışı təmin olunacaq. Geri qaytmaq çağırışlarla deyil, minimum tələbatların ödənilməsi iş yerlərinin açılması ilə təmin olunmaqdan gedir. Fuad Nəcəfli deyib ki, bir ay ərzində Naxçıvanda olan problemlər ümumiləşdirilib və prioritet sahələr dəqiqləşdirilib. Bu məsələlər cənab prezidentə məruzə edildi. Dövlət başçısının göstərişləri Naxçıvana səfərlər başladı. Mərkəzi icra orqanlarının başçılarının Naxçıvana səfərlər zamanı biz bu məsələləri bir daha müzakirə etdik. Aydındır, bu da başa düşüləndir. Çünki Azərbaycandan nazirlər Vasif Talıbovun vaxtında getmirdi. Gedən nazirlərdən Vasif Talıbov qəbul etmirdi. Və həm də hansı nazir Naxçıvana gedib qayıdırdı? Bir rusvayçı şəkildə qayıdılırdı. Gülüş hədəfinə keçilirdi. Ona görə də görürsünüz, yəni Fuad Nəcəfli buradan bura yalan deməz ki, bütün millət oxuyur ki, deyir, prezidentə məruzə edilib və prezidentə tədbir görür. Xüsusi nümayəndə Naxçıvanda tikinti sektoru ilə bağlı vəziyyətə də toxunub, onun sözlərinə görə, ötən illərdə Naxçıvanda aparılan tikinti sadəcə dövlət sektoru sifarişləri əsasında baş verib, təəssüf hissi ilə qeyd edim ki, bu sahədə şəffaflıq tam təmin edilməyib, şəhər salma və Akdirektura Komitəsinin funksiyaları özünə həddən artıq böyük səlahiyyətlər müəyyənləşdirməklə aparılıb. Bu da ciddi suallar ortaya çıxarıb, bizim planlaşdırdığımız məsələlər bu sektorda dövlət sifarişləri ilə bərabər özəl sifarişlərin artmasıdır. Naxçıvanda dövlət sifarişi ilə tikilmiş tikililərin bir çoxu öz funksionallığına görə çox yaratmaz vəziyyətdədir. Naxçıvanda dövlət sifarişi ilə tikilmiş tikililərin bir çoxu öz funksionallığına görə çox yaratmaz vəziyyətdədir. Bu sahədə də bizim yeni işlərimiz olacaq. Yeni dövlət sifarişli tikinti layihələri başlanacaq deyə Fuad Nəcəfli bildirib. Yəni, bu da dolayısı yolundan işarə edir ki, indiyə qədər görünən işlər tam yarımçılıqdır. Əziz izləyicilər, dəyərli tamaşaçılar, çox xahiş edirəm, bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Kimin sözü varsa WhatsApp-a yazsın, dizək gəlir efirə və kimliyinizi bilim, ondan sonra mən sizi efirə qoşum, əziz izləyicilər, dəyərli tamaşaçılar. Və əziz izləyicilər, digər bir açıqlama da var, bu Naxçıvanla bağlı. Siz bilirsiniz ki, bizim efirimizdə də müsahibələrini dinləmişsiniz. Heydər Oğuz, Vasif Talıbovla bağlı bir sıra yazıları müəllifidir və mən onun son vaxtlar statuslarına baxıram. Elə bil ki, Naxçıvanla bağlı gözlədiyi nəticəni əldə etməyib deyə biraz həvəssizdir, biraz soyuqdur və daha doğrusu sərin münasibət sərgiləyir. Mən dünən onun da bir statusunu oxudum, elə bu foto ilə bağlı Heydər Oğuzun. Yazıb ki, hə, düzdür, düzdür. Yəni o şəkili paylaşıb Fuad Nəcəfli və yeyib içmək məclisi. Yazır ki, Heydər Oğuz yazır ki, amma etiraf edim ki, Eynullaya göndərilən foto mənim əlimə keçsəydi, onu Mirzə Ələkbər Sabirin bir beyti ilə paylaşardım.
təbii, azacıq redakta fərqli ilə bu şəkildə. Nuş olur canıma ət xalsa o həngamədə kim? Mən yeyəm Naxçıvan əhli baxa ağlaşa ətə. Demək, əziz izləyicilər, dəyərli tamaşaçılar, mən yəqin ki, indi bunu rejissordan xahiş eləcəm. Bunu sizin də diqqətinizə çatdıracaq. Bu saat, əziz izləyicilər, çox maraqlıdır. Yəni, Heydər Oğuz, indi bilmirəm, siz o statusdan nə başa düşdünüz, nə başa düşmədiniz. Mən izah edərəm ki, orada... Mən bunu rejissora deyirəm, əziz izləyicilər, göndərdim rejissora ki, rejissor onu sizə skrin eləyib göstərəcək. Heydər Oğuzun bu şəkili paylaşıb və aşağısından belə bir söz yazması, demək, amma maraqlı rəylər də var, dostlar. Şamil Sabiroğlu Heydər Oğuz'a yazıb ki, rəhbərlər də digərlər kimi şəxsi həyatlarını yaşamalıdır. Əsas odur, əhalinin qayğısına qalsınlar, problemlərin həll istiqamətində iş görsünlər. Hikmət İbrahimoğlu yazır ki, maraqlıdır kimsənin süfrə məclisi şəbəkələrdə niyə paylaşılmalıdır axı, nahar etmək nə zamandan cinayət sayılır, şəxsən mən olsaydım xudmani viski məclisi təşkil edərdim, kimin nə həddi nədir, kimsənin asuda vaxtına girsin, hər kəsi balaca dürüst olmağa dəvət edirəm. Balaca dürüst olmağa dəvət edirəm. Amma digəri yazıb ki, Bəhlul Qəhrəmanov yazıb ki, biznesmen olsaydılar siz deyəndi, bu adamlar xalqın vergisi ilə maaşla məmurlardır, ona görə də belə reaksiya yaranır. 20 saat işlə vergi ödə, belə stolu yuxuda gör, amma sənin verginlə dolanılanların süfrəsini çəkib səni acıq verir kimi paylaşırlar. Yəni bu baxımdan reaksiya negativdir deyə Bəhlul Qəhrəmanov yazır. Hikmət İbrahimoğlu yazır ki, bəy, 6 kişinin təmsil olduğu masada heyrətlənəcək, qeyri-adi nə varmış ki, bu da müzakirəyə səbəb olsun. Burada məsələ, yəni rəhbərliyə sataşmaq idi ki, güya onu da o birləri səviyyəsinə görə bacarıb, həqiqətən də duzsuz və düşük bir yanaşmadır, Hikmət İbrahimoğlu bildirir. Əslində, Tələt Qəribov yazır ki, bir şəkilə görə nəticə çıxarmaq düzgün deyil. Rəhbər də insandır, həm də yerlidir, dostu, tanışı, qohumu, ətrafı dəvət ediblər ki, bir tikə çörək yer normal haldır. Normal olmayan odur ki, insanları həvəsləndirirlər, hamı indiyədək üzləşdiyi haqsızlıqlarla bağlı müraciət etdilər, əllərindən almış əmlaklarını tələb etdilər, görürlər ki, sadəcə vəddən başqa ortada heç nə yoxdur. Naxçıvanda yeni bir köç əhvalı ruhiyyəsi hiss etdim deyə Tələt Qəribov yazıb. Səccad yazır müsazadə ki, neçə ilin zadların bir neçə ayın ərzində düzəltmək olmur qardaş, inşallah yaxşı olacaq. Cavid Məmmədov yazır ki, biz abarlı təmir tikinti idarəsində işləmişik, 950 nəfər idarə ləğv olundu, hamını atdılar söylə, biz raşot pulumuzu istədik, nə o hakimiyyət, nə də bu hakimiyyət bizim pulumuzu vermirlər, 16 il iş stajım var, kim mənə köməklik etsə, yarısı onundur deyə yazıb. Və əziz dostlar, bir daha təkrar edirəm, Heydər Oğuz o şəkili paylaşıb bir status yazıb ki, hə, düzdür, düzdür, amma etiraf edim ki, Eynullaya göndərilən foto mənim əlimə keçsəydi, onu Mirzə Ələkbər Sabirin bir beyti ilə paylaşardım, təbii ki, az-azıq redakta fərqi ilə bu şəkildə. Nuş olur canıma ət, xasə o həngamədə kim, mən yeyəm Naxçıvan əhli baxa, ağlaşa ətə. Əziz izləyicilər, dəyərli tamaşaçılar, düşünürəm ki, hərənin fərqli bir baxışı var və bizim tamaşaçılar görək nə yazıb, əziz izləyicilər.
Nemət Həsənov xalqa vicdanla xidmət edənlər nə qədər səslər geçsinlər, içsinlər. Demək, Əhmədov Fazil, Çerçil deyə Vaqil bəy, bəli, bəli, o demokratiya ilə bağlı. Təşəkkürlər. Fazil bəy, bizi izləyirsiniz. Əhmədov Fazil, təşəkkürlər. Sizin rəylərinizi mən həmişə oxuyuram. Təşəkkür, savadlı insansız bir daha təkrar edirəm. İlqar Nazirov, Azay qardaş, yollar nə vaxt açılar, yollar haçan açılar? İnşallah açılacaq. Müzakirələr gedir, quru yollar açılacaq. Ona qədər regionda müharibələr olmasın, amma açılacaq. Nuş olsun, nuş normal haldır. Nə var burada? Təşəkkürlər. Dəmir yumruq tərtər cinayətində hərbi quldurları məhv etdilər. Zahid Behdiyev yazır. İlham Məmmədova çox doğru. Hər kəs restoran gedir. Burada nə var ki? Əla, əhsən əziz izləyicilər. Dəyərli tamaşaçılar, mən çox sevindim ki, belə bir intellektli tamaşaçılarımız var. Dedikodu ilə bizim işimiz yoxdur. Və əziz izləyicilər, bir xəbər gəldi. Çox xahiş edirəm, bəyənin paylaşın əziz izləyicilər. Bir dəfə bəyənmə işarəsi və kanala abunə olmayanlar da inşallah 100 min abunamız olana qədər bu sözü sizə deyəcəm, daha deməyəcəm.